Salam, bu saatı olan xəbərləri izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Novruz Məmmədovdan qərar, offshore zonaların siyahısı dəyişdi. Samir Şərifovdan manat açıqlaması. Oktay Əsədov Cümhuriyyət qurucularının xatirəsinin sükutla yad edilməsinə qarşı çıxdı. Beynəlxalq Bankın daha bir borcu 3,3 milyard dollar üzə çıxdı. Azərbaycan Nazirlər Kabineti qiymətli kağızlar bazarında lisensiyalaşdırılan şəxslərin səhmdarı ola bilməyən şəxslərin qeydiyyatə alındığı offshore zonaların siyahısının təsdiq edilməsi barədə qərarda dəyişiklik edib. Qərarı Başnazir Novruz Məmmədov imzalayıb. Azərbaycan Nazirlər Kabineti qiymətli kağızlar bazarında lisensiyalaşdırılan şəxslərin səhmdarı ola bilməyən şəxslərin qeydiyyatə alındığı offshore zonaların siyahısının təsdiq edilməsi barədə qərarda dəyişiklik edib. Qərarı Başnazir Novruz Məmmədov imzalayıb. Qərarla Nauru və ABŞ Virgin adalarının adları qiymətli kağızlar bazarında lisensiyalaşdırılan şəxslərin səhmdarı ola bilməyən şəxslərin qeydiyyatə alındığı offshore zonaların siyahısından çıxarılıb. Bir neçə gündür ki, Maliyyə Naziri Samir Şərifovun manatla bağlı açıqlaması müzakirələrə səbəb olub. Samir Şərifovun fikirləri mediada və sosial şəbəkələrdə bir mənalı qarşılanmayıb. Açıqlama verən Samir Şərifov bildirib ki, manatın kəskin möhkəmlənməsinin milli iqtisadiyyatımıza mənfi təsir göstərməsi heç kim tərəfindən mübahisə olunmur. Bir neçə gündür ki, Maliyyə Naziri Samir Şərifovun manatla bağlı açıqlaması müzakirələrə səbəb olub. Samir Şərifovun fikirləri mediada və sosial şəbəkələrdə bir mənalı qarşılanmayıb. Açıqlama verən Samir Şərifov bildirib ki, manatın kəskin möhkəmlənməsinin milli iqtisadiyyatımıza mənfi təsir göstərməsi heç kim tərəfindən mübahisə doğurmur. Stat. Şübhəsiz ki, həmin təsirin qarşısının alınması üçün monetar orqanlarımız ilk növbədə Mərkəzi Bank həmin artıq olan xarici valyutanı bazardan almaq qərarına gəlib. Bununla da manatın əlavə möhkəmlənməsinə imkan vermir. 2018-ci ilin 9-10 ayına baxsaq, Mərkəzi Bankın valyuta ehtiyatları həmin müddət ərzində 300 milyon dollar artıb. Bu, onun göstəricisidir ki, manatın möhkəmlənməsinə təzyiqlər olub və bu təzyiqləri də Mərkəzi Bank sovuşdurub. Vəziyyət budur. Mərkəzi Bank bunu etməsəydi, manat daha da çox möhkəmlənəcəkdi və mən dediyim proseslər baş verəcəkdi. İndi bunu başqa adamlar başqa cür yozurlarsa, bu biraz başqa məsələdir. Oktay Əsədov Cümhuriyyət qurucularının xatirəsinin sükutla yad edilməsinə qarşı çıxıb. Milli Məclis sədri deputat Fazil Mustafanın Cümhuriyyət qurucularının xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsi ilə bağlı təklifinə cavab olaraq bildirib ki, bayram günü olduğu üçün onları sükutla yad etməyi düzgün saymır. Təklif edirəm ki, parlamentin 100 illiyi ilə bağlı medal Cümhuriyyət qurucularının varislərinə, İstiqlal bəyannaməsinə imza atan deputatlara təqdim edilsin. Bu təkliflə dekabrın 7-sində Milli Məclisin iclasında Fazil Mustafa çıxış edib. İclasın açılışında spiker Oktay Əsədov Azərbaycan parlamentinin yaranmasının 100 illiyi olduğunu deyərək bu münasibətlə deputatları təbrik edib. Fazil Mustafa çıxışında deyib ki, Azərbaycan Milli Məclisinin 100 illiyi ilə bağlı medalın təqdim olunması təntənəli şəkildə baş tutmalıdır. Rəsulzadənin nəvəsi Azərbaycanın tanınmış rəssamıdır. Ona da bu medal verilsin, hansı ki, rəis Rəsulzadənin səhhəti ilə bağlı dövlət başçısı səviyyəsində diqqət göstərildi və bu tarixdə qaldı. Deputat Fazil Mustafa Cümhuriyyətin qurucularının xatirəsini bir dəqiqəlik sükutla yad etməyi təklif edib. Milli Məclisin sədri Oktay Əsədov deputat Fazil Mustafanın Cümhuriyyət qurucularının xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsi ilə bağlı təklifinə cavab olaraq bildirib ki, bayram günü olduğu üçün onları sükutla yad etməyi düzgün saymır. Biz onları başqa günlərdə daim yad edirik. Hətta bir müddət öncə təntənəli yubiley iclası da keçirdik. Parlamentin 100 illiyi ilə bağlı kitabda da onlar haqqında geniş məlumat verilib. Yubiley medalına gəlincə isə onlar hazırdır. Yaxın günlərdə keçiriləcək iclasların birində deputatlara təqdim ediləcək. Oktay Əsədov belə deyib. Azərbaycan Prezidenti İlham Əliyevlə Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyan Rusiyanın Sankt-Peterburq şəhərində görüşüblər. Görüş MDB dövlət başçılarının qeyri-rəsmi zirvə toplantısında baş tutub. Azərbaycan Prezidenti İlham Əliyevlə Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyan Rusiyanın Sankt-Peterburq şəhərində görüşüblər. Görüş MDB dövlət başçılarının qeyri-rəsmi zirvə toplantısında baş tutub. Toplantı ilə bağlı müsahibə verən Prezident Administrasiyasının Xarici Əlaqələr Şöbəsinin rəhbəri Hikmət Hacıv deyib ki, tərəflər əsirlərin hamının hamıya prinsipi əsasında dəyişdirilməsinin mümkünlüyünü müzakirə ediblər.
Prezident İlham Əliyev Azərbaycanın bu məsələdə mövqeyini vurğulayaraq bildirib ki, hamının hamıya prinsipi əsasında dəyişdirmə tam olmalı və o cümlədən Dilqəm Əskərov və Şahbaz Quliyev onların arasında yer almalıdır. Hikmət Hacıyevin fikrincə belə dəyişmə danışıqlar prosesinə müsbət təsir göstərə bilər. Şöbə müdürü onu da deyib ki, İlham Əliyevlə Nikol Paşinyanın görüşü zamanı Qarabağ münaqişəsinin nizamlanması və atəşkəs rejiminin möhkəmləndirilməsi məsələsi də müzakirə edilib. Vəkil Adil İsmayılov Azərbaycan Beynəlxalq Bankının 3 milyard 300 milyon dollar xarici borcu ilə bağlı şəkil paylaşıb. Həmin şəkildə Azərbaycan Beynəlxalq Bankının borcları haqqda müfəssəl məlumat yer alıb. Məlum olub ki, bankın təkcə Cargill şirkətinə 715 milyon dollar borcu var. Vəkil Adil İsmayılov Azərbaycan Beynəlxalq Bankının 3 milyard 300 milyon dollar xarici borcu ilə bağlı şəkil paylaşıb. Həmin şəkildə Azərbaycan Beynəlxalq Bankının borcları haqqında müfəssəl məlumat yer alıb. Məlum olub ki, təkcə Cargill şirkətinə 715 milyon dollar borc olub. Cahangir Hacıyev həbsinin ilk günlərində məhkəmədən bir neçə şəxsə üzləşdirmə aparılmasını tələb edirdi. O şəxslərdən biri Maliyyə Naziri Samir Şərifov idi. 2015-ci ildə o istintaqa vəsadətlə müraciət edib ki, Samir Şərifov Şərifovla üzləşdirilməsi təmin olunsun. Sabiq bankir üzləşdirmənin protokollaşdırılmasını və cinayət işinin materiallarına əlavə olunmasını da tələb edirdi. Cahangir Hacıyevin mövqeyi belə idi ki, o Beynəlxalq Bankdan kreditləri tək başına verməyib. Çoxmilyonlu kreditlərin verilməsinə nəzarət edən qurumların rəhbərləri də bu işlərdə məsuliyyət daşıyır. Məlumdur ki, Mərkəzi Bank ildə bir neçə dəfə ölkədə fəaliyyət göstərən bankları, həmçinin Beynəlxalq Bankı yoxlayıb və bu gün də yoxlayır. Bundan başqa Beynəlxalq Bankın 51% dövlətə məxsus olub və dövləti bankda Maliyyə Nazirliyi təmsil edib. Cahangir Hacıyev də bu baxımdan Elman Rüstəmov və Samir Şərifovla üzləşmə tələb edir ki, kreditlərin verilməsində öz başına qərarlar qəbul etmədiyini sübut edə bilsin. Və əgər çoxmilyonluq kreditlərin verilməsində qanunsuzluq olubsa, bu Mərkəzi Bankın ildə bir neçə dəfə Beynəlxalq Bankda keçirdiyi auditin yekun sənədlərində öz əksini tapmalı idi. Üstəlik Beynəlxalq Bankdan verilmiş 8 milyard manatdan artıq kredit bir günün içində verilməyib. Bu proses kreditlərin verilməsi illərlə davam edib və hər il azı 4 dəfə Mərkəzi Bankın auditorları Beynəlxalq Bankda yoxlamalar aparıblar. Necə olub ki, Mərkəzi Bank illərlə Beynəlxalq Bankdakı qanunsuzluqları üzə çıxara bilməyib. Digər tərəfdən Maliyyə Nazirliyi rəhbərliyinin Samir Şərifovun bu illər ərzində Beynəlxalq Bankdakı durumdan xəbərsiz olması inandırıcı görünmür. Dövlət Beynəlxalq Bankdakı 51% payını Samir Şərifova etibar edib və məlum olub ki, nazir həmin payın taleyinə elə də isti münasibət göstərməyib. Ötən gecə Xocəsəndə baş vermiş dəhşətli avtobus qəzasının görüntüləri yayılıb. Ötən gecə Xocəsəndə baş vermiş dəhşətli avtobus qəzasının görüntüləri yayılıb. Məlumata görə 119 sayılı xətt marşrutu üzrə hərəkətdə olan 10TG174 dövlət qeydiyyat nişanlı avtobusun aşması nəticəsində avtobusda olan şəxslərdən 7-si bir sayılı kliniki tibbi mərkəzə yerləşdirilib. Daha sonra həmin şəxslərdən 6-sı yüngül xəsarətlər aldığından öz xahişləri ilə ambulator müalicəyə göndəriblər. Yaralılardan bir nəfər qadın, 1951-ci il təvəllüdlü Hüseynova Mehriban Tağı qızının isə vəziyyəti ağır olduğundan reanimasiya şöbəsinə yerləşdirilib. Qeyd edək ki, Bakı Nəqliyyat Agentliyinin yaydığı məlumata görə qəzaya ilkin səbəb minik avtomobilin qəfildən avtobusun qarşısına çıxması olub. Ermənistanın keçmiş prezidenti Robert Köçəryan məhkəmənin qərarı ilə həbs edilərək Yerevandakı Kentron həbsxanasında saxlanılır. Bunu Ermənistan Milli Təhlükəsizlik Xidmətinin direktoru Artur Vanyetsyan bildirib. Ermənistanın keçmiş prezidenti Robert Köçəryan məhkəmənin qərarı ilə həbs edilib və Yerevandakı Kentron həbsxanasında saxlanılır. Bunu Ermənistan Milli Təhlükəsizlik Xidmətinin direktoru Artur Vanyetsyan deyib. Qeyd edək ki, Robert Köçəryan konstitusiya quruluşunu dəyişmək üçün başqa şəxslərlə qabaqcadan əlbir olmaqda ittiham olunur. İyulun 28-də Yerevan məhkəməsi 2008-ci ilin mart hadisələrində törədilən cinayətə görə onun barəsində 2 ay müddətinə həbs qətimkan tədbiri seçilməsinə dair qərar qəbul etmişdi. Sonradan apellyasiya məhkəməsi bu qərarı ləğv etmiş və səbəb kimi Köçəryanın toxunulmaz şəxs olduğunu göstərmişdi. Lakin dünən eks-prezidentin vəkili onun yenidən həbs edildiyini xəbərini verib. Bu arada Ermənistanın eks-prezidenti Robert Köçəryan bəyanat yayıb. Bəyanatda deyilir: Ermənistan apellyasiya məhkəməsi mənim həbsim haqqında qərarı hökumətin sərt təzyiqləri altında verib. Onu qeyd etmək kifayətdir ki, məni ittiham edən tərəf məhkəmədə baş prokurorun rəhbərlik
etdiyi 6 nəfərlə təmsil olunurdu. Bu isə bizim yeni tariximizdə görülməmiş hadisədir. İşə baxan hakim kobud qanun pozuntuları ilə seçilib. Hökumət yönlü mətbuat isə məhkəmənin qərarını gözləmədən mənim həbs qərarımı dərhal dərc edib. Biz dəfələrlə bəyan etmişik ki, baş verənlər şəxsi hesablaşmadır. Mən və mənim ailəmə qarşı əsil vendettadır, deyə o bildirib. O, əvvəl-axır azadlığa çıxacağını və onu həbs edənlərin tezliklə qanun qarşısında cavab verəcəyini söyləyib. Bu saatlıq bu qədər. Sağ olun.